Bugün Ümumdünya Səhiyyə Təşkilatı, Birləşmiş Millətlər Təşkilatı və Bakı Nəqliyyat Agentliyinin birgə təşəbbüsü ilə Velosiped Sür Sağlam Yaşa devizi altında Velo Yürüş təşkil olundu. May ayının 17-sindən 23-nə kimi Birləşmiş Millətlər Təşkilatının 6-cı Qlobal Yol Təhlükəsizliyi Həftəsi keçirilir. Bu münasibətlə Bakı Nəqliyyat Agentliyi Birləşmiş Millətlər Təşkilatının Azərbaycandakı nümayəndəliyi və Ümumdünya Səhiyyə Təşkilatının ölkə ofisi ilə birlikdə velosiped yürüşü keçirdi. Qeyd edək ki, yürüşün keçirilməsində məqsəd yol qəzalarının azalması üçün velosipeddən nəqliyyat vasitəsi kimi istifadə etməkdir. So we are actually here today. Burada olmağımızda məqsədimiz velosipeddən nəqliyyat vasitəsi kimi istifadə etmək. Əsasən də piyadaların iştirakı ilə baş verən yol nəqliyyat hadisələrinin qarşısını almaq, təmiz ətraf mühiti təbliğ etmək, həmçinin motorlu nəqliyyat vasitələrini idarə edənlərə əhalinin məskunlaşdığı ərazilərdə sürət həddinin saatda 30 km-ə endirməyi tövsiyə edirik ki, bu da yol qəzalarının azalmasına səbəb olacaq. Bu layihəyə görə həm BMT-nin hörmətli səfir cənab İsaqa, Qulam İsaqa, eyni zamanda Dünya Səhiyyə Təşkilatına da təşəkkür etmək istəyirəm. Fikirləşir ki, gələcəkdə belə tədbirləri daha da inkişaf elətdirəcək, yaxın zamanlarda, yaxın aylarda uzun bir marafon da fikirləşirik. Əlbəttə bunun üçün pandemiya təhsilləri azaldığı təqdirdə bunu həyata keçirəcək. Vüsal Kərimli onu da bildirdi ki, bu ilin ilki mərhələsində ölkəmizdə 7 kilometr yarım ümumi istifadə yollarına daxil edilməklə velosiped yolları təşkil olunacaq. Əlbəttə çalışacağıq ki, bunu bu il 18 kilometrə qədər yüksəldək. Lakin texniki müəyyən məsələlərə görə bu il 7 kilometr yarım planlaşdırılır. Yəni artıq layihə mövcuddur. Qeyd edək ki, təhlükəsizlik həftəsinin keçirilməsinin əhəmiyyəti dövlətin yol piyada təhlükəsizliyinə dair milli prioritetlərinə uyğundur və bütün sahələrdə, o cümlədən şəhər nəqliyyat sistemindəki siyasətin əsasını insan inkişafı və vətəndaş məmnuniyyətinin təmin edilməsi təşkil edir.